Prezident İlham Əliyev Belarus Respublikasının Prezidenti Aleksandr Lukaşenkoya təbrik məktubu göndərib. Məktubla deyilir, Hörmətli Aleksandr Qriqoryeviç, Dövlət Bayramı, Belarus Respublikasının Müstəqillik Günü münasibəti ilə səmimi təbriklərimi və ən xoş arzularımı qəbul edin. Möhkəm dostluq əlaqələrinə, etimada və qarşılıqlı dəstəyə əsaslanaraq son 10 illiklər ərzində qardaş ölkələrimiz strateji tərəfdaşlığın çoxtərəfli münasibətlərini qurublar. Sizin Azərbaycana bu yaxınlarda etdiyiniz dövlət səfəri, keçirilən görüşlər və imzalanan sənədlər bir daha sübut edir ki, Azərbaycanla Belarus arasında mövcud olan yaxşı əməkdaşlıq ənənələri bugün uğurla inkişaf edir və yeni məzmunla zənginləşir. Əminəm ki, bizim birgə səylərimiz gələcəkdə də Azərbaycan Respublikası ilə Belarus Respublikası arasında dost xalqlarımızın və ölkələrimizin maraqları naminə qarşılıqlı faydalı əməkdaşlığın inkişafına və möhkəmlənməsinə kömək edəcək perspektivli təşəbbüslər və layihələrin həyata keçirilməsinə yönlənəcək. Hörmətli Aleksandr Qriqoryeviç, bu bayram günündə sizə möhkəm can sağlığı, xoşbəxtlik və ali dövləti fəaliyyətinizdə uğurlar, Belarus Respublikasını isə əmin amanlıq və tərəqqi arzulayıram.